Ehli beytin sevinci Mola, Resul-i Hatem sevindi senle. Büründü nura bütün bu dünya, bütün bu alem sevindi senle. Büründü nura bütün bu dünya, bütün bu alem sevindi senle. Ya Əli məst eylədi könlüm quşun vəslim meyi. Eşqünü ilə Allah gətirmişdir vücuda hər şeyi. Bir şərabdır vəhyi Xudanın, əqli kuldir mənbəyi. Mey süzən peymaneyi eşqə Rəsuləllah idi. Nuş edən eşqin meyin isə Vəliyullah idi. Aləmi xəlq eyləyən höccət seçib inso cinə. Ayənən kamildir artıq söylədi Allah dinə. Dərgəhi həqqə vəli rəhbərdir hər bir möminə. Xilqətə həm zahiri həm batini Mövla Əli. Yəni xilqətdən nə var zikr eyləyər ki ya Əli. Öylə bir cövhərdir ki həsrət qoyar yaquti də. Məzhəri əsmaül hüsnadır Əli nasuti də. Nuru etmişdir təzahür aləmi lahuti də. Varlığı nəşət tapıbdır xəlq olan aləmlərə. Ol səbəbdəndir Vəliyullah olub adəmlərə. Qaşının qövsi Əlinin canların mehrabıdır. Eşqə sultandır Həbibullah onun əhbabıdır. Şahı elmin şəhridir Heydər o şəhrin babıdır. Kəbə Heydərdir vəli ondan səva bir şey deyil. Aşiqin qəlbi bir özgə Kəbəyə salmaz meyil. Kim ki arifdir bu eşq içrə xərabatdır Əli. Məzhəri haqdır Əli, feyzi səmavatdır Əli. Beyti Allah'tır Əli, mina ərafatdır Əli. Sənsən İbrahim ağa, Adəm də sənsən ya Əli. Nəfsisən Peyğəmbərin, xatəm də sənsən ya Əli. Bir dəfə vəsfün yaza bilməz ola ta 100 əlim. Gər mənim 100 ağzım olsa, hər birində 100 dilim. 100 cürə sözlə o dillər, eyni carım, sevgilim. Bir dəfə şənündə bir misra yaza, acizdilər. Varsa şənündə kəlam, onlar ilahi sözdülər. Varsa şənündə kəlam, onlar ilahi sözdülər. Bağışlayan və mehriban Allahın adıyla. Əziz və dəyərli tamaşaçılar, sizi əmanət verilişinin yeni buraxılışında xoş gördük. Bizim bu buraxılışımız Həzrəti Əli əleyhissalamın vilayətə seçildiyi günə, Qədirxum, müqəddəs Qədirxum bayram gününə həsr olunur. Və bu münasibətlə başda zəmanə imamı olmaqla bütün Əhl-i Beyt aşiqlərini təbrik edirik. Və biz bir-birindən dəyərli qonaqlarımızla yenə qarşınızdayıq. İstəyərdim ki, ilk növbədə birinci qonağımız sizə təqdim eləyim. Dəyərli ruhani, ilahiyyatçı Kərbəlayı Emil Dadaşovdur. Xoş gəlmişsiniz. Bismillahirrahmanirrahim. Selamun aleyküm. Mən də hər birinizi salamlayıram. Dəyərli şairimizi, məddahımızı sizləri salamlayıram. Və eyni zamanda bizləri izləyən tamaşaçıları da salamlayıram və eyni zamanda bu bayram münasibəti ilə də sizləri və tamaşaçıları təbrik edirəm. Təşəkkür edirik. Bir digər qonağımız həm şair, həm şərqşünas Rüstəm Hacıyev bizimlə bir yerdədir. Siz də xoş gəlmişsiniz. Çox sağ olun. Salamlayıram sizləri. Günümüz mübarək olsun inşallah. Allah sizləri, bizləri, hamımızı vilayətdən uzaq salmasın. Təşəkkür ederim. Çox sağ olun, var olun. Bir növbəti qonağımız isə öz səsi ilə, nəfəsi ilə artıq illərdir Əhl-i Beytə xidmət eləyən dəyərli məddah Hacı Oqtay Qubalıdır. Hacı, siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm. Xoşumuza gələk. Allah razı olsun bu gözəl verilişə.
və özəl bir gündə məni də dəvət etdiyiniz üçün. Bugünün gözəl bir zikri var. Elhamdülillahillezî cealena minel mutemessikîne bi vilayet emirel müminin. Allah həmd olsun ki, bizi İmam Əli Əleyhisselamın vilayətində sabit qədəm qərar verib və bütün İmam Əli Əleyhisselam aşiqlərini qəlbində Həzrət Əmirəl Möminə sevgi bəsləyən hər bir kəsi ürəkdən təbrik edirəm və əlbəttə dəyərli ilahiyyatçımızı və qiymətli Əhl-Beyt şairi qardaşımı da salamlayıram. Bayramınız mübarək olsun inşallah. Təşəkkür edirik sizə. Mən istəyərdim ilk növbədə sualı sizə verməklə başlayaq verilişimizə. Qeyd etdik verilişin əvvəlində ki, bugün müqəddəs Qədirxum bayramından əlaqəlidir. Bu, düşünürəm ki, acı bir tarixi hadisədir ki, onu verilişlərlə, kitablarla biz izah eləyə bilmərik. Ona görə sizdən xülasə bir Qədirxuma baxış istəyəcəm. Bir Qədirxum haqqında xülasə bir az danışasınız və məxsusən o xülasənin içində bir yer var ki, istəyərdim, xahiş edərdim, toxunasınız. Həzrəti Peyğəmbər sallallahu aleyh ki, orada Həzrət Əliyə mən kimin mövlasıyamsa, Əli onun mövlasıdır deyəndə mövla sözü ki işlədib. Bu mövla sözü bir neçə məna verir bildiyim qədər ərəb qrammatikasında. Adətən də mövlanın orada olan mənasından kənar mənalarla ifadə edirlər. İstəyərik bu mövla sözünə toxunasınız və Qədirxum haqqında biraz xülasə bizə söhbət edəsiniz, rəhmət olmasa. Bəli, Qədirxum hadisəsi əslində belə deyək də gün kimi aydın olan bir hadisədir. Amma istəyirəm xülasə şəkildə bir neçə məsələyə toxunum. Mövla kəlməsində də elə həmin o mövzunun içində toxunmağa çalışaram. Bilirsiniz, Həzrəti Peyğəmbərimizin ömrünün sonlarında Peyğəmbərimiz həcc ziyarətinə gedir. Tarixdə Həccətül Vida, hansı ki son həcc ziyarəti ilə məşhurdur bu ad. Və bu ziyarətdə Peyğəmbərimizlə bahəm Ərəbistan yarımadasının müxtəlif yerlərindən insanlar iştirak edir. Say baxımından ən az 90 min qeyd edirlər. Rəqəmlər ki, müxtəlifdir. 90 min, 114 min, 120 min, 124 min hardasa təxminən bu civarda rəqəmlər var ki, bu qədər insan Peyğəmbərlə bu ziyarətdə iştirak edir. Məsələn, bir şey qeyd edeyim, ziyarət bitəndən sonra daha doğrusu ki, hansı ki ziyarətdən geri qayıdırlar, Cövhə adlanan bir yer var və ondan sonra Qədirxum məntəqəsi artıq gəlir. Ümumiyyətlə, Qədir haqqında ona deyim ki, Qədir bir çalıya deyərlər, çalad. Xum isə onun şəklinə deyərlər, formasına. O Qədirxum məntəqəsi Hicazın yol ayrıcıdır. Bu, əslində mühüm məsələdir. Bir dənə buna diqqətlə qulaq asaq, ümid edirəm tamaşaçılar da diqqətlə qulaq asar. Həmin yer ki görünür, Peyğəmbərimiz ora çatanda bu qədər insanla artıq oradakı, belə deyək də, müxtəlif yerdən gələn insanlar orada ayrılmalıydılar. Hərəsi öz məntəqəsinə. Məsələn, Mədinəyə gedənlər şimala tərəf hərəkət edəcəkdilər, İraqa gedənlər şərqə, Misirə gedənlər qərbə tərəf hərəkət edəcəkdilər. Yəmənsə, məsələn, cənuba doğru artıq oradan hərəkət eləməlidir, öz məntəqələrinə doğru. Bura çatanda artıq Peyğəmbərimiz orada dayanın əmri verir. Dayanın əmr verir və həmin gün də Zilhiccənin 18-ci günü idi. Yəni Qurban bayramından artıq 8 gün keçmişdi və dayanın əmr verir. Hansı ki, bəzi insanlar artıq qabağa getmişdilər, onları geri çağırırlar. Bəzi insanlar geridə idi, onları gözləyirlər ki, onlar gəlsinlər, çatsınlar. Niyə üçün Peyğəmbərin insanlara mühüm bir xəbəri var idi? Çox önəmli, zəruri bir xəbəri var idi. İndi mən tam təfsilatı ilə bu məsələyi demirəm, xülasə olaraq qısa-qısa keçməyə çalışacağım. Və insanları gözləyirlər ki, insanlar gəlsin, çatsın və Peyğəmbər namazdan sonra, günorta namazından sonra insanlara xütbə edəcək. Bir hündür yer düzəldirlər qısası, hansı ki, orada Peyğəmbər onun üstünə çıxsın, danışsın, insanlar Peyğəmbəri görə bilsinlər. Və Peyğəmbər günorta namazından sonra başlayır xütbə eləməyə. Mən dediyim kimi qısa-qısa keçirəm ki, vaxtımız çox getməsin bu məsələyə. Peyğəmbər xütbə əsnasında, hansı ki, hündür yerdə xütbə edir, Həzrəti Əlinin əlindən tutur, qaldırır yanına. Və xütbə eləyəndə əvvəl düzdür, bəzi sözlər deyil, mən orasına sonra qaydaram.
Həmin yerdədir ki, Həzrəti Əlinin o hündür yerdə, xutbə əsnasında əlini o qədər qaldırır ki, hətta qeyd edilir ki, qolunun altı belə görsənir. Və oradaydı ki, Həzrəti Peyğəmbər Allahın isteyi ilə, ki, Quran-ı Kərimdə bunun ayələri də mövcuddur, Allahın isteyi ilə Həzrəti Əlini ümmətə başçı təyin edir. Mən kuntu mövlah, fəhəzə əliyyum mövlah. Ki, burada bu sözü deyir, mən hər kimin mövlası, rəhbəriyəmsə, Həzrəti Əli də onun mövlası, rəhbəridir. İndi mən istəyirəm elə buradan bu mövla kəlməsinə buradan izah verim müəyyən qədər. Çünki bəzi insanlar ki, bu hadisəni inkar edirlər, bu sözü başqa mənalara yozurlar, onların belə deyək də bu cürünə davranışı əslində Qədirxum hadisəsinin əsl mahiyyətinə kölgə salır. Bu cürünə işlərlə Qədirxum hadisəsini əsl mahiyyətini təhrif eləmiş olurlar. Mövla kəlməsinə dost qeyd edirlər. Düzdür, ərəb dilində Mövla kəlməsinin müxtəlif tərcümələri var. Amma burada hansı mənada Peyğəmbər işlədib? Dost mənasında mı işlədib? Bəziləri deyirlər ki, Həzrəti Peyğəmbər burada bu sözü deməkdə dost mənası nəzərdə tutub. Deyirlər ki, Həzrəti Peyğəmbər bunu deməklə insanları Həzrəti Əliyə sevgiyə təşviq edirdi. Bu boyda hadisə ona görə cərəyan edib ki, insanlara desin ki, Həzrəti Əlini sevin. Mövla kəlməsini burada ona görə işlədib. Amma bir neçə məsələyə toxunum. Görək burada bu Mövla kəlməsi sırf hansı mənadadır? Ümid edirəm aydın olar bu məsələ. Baxın, birinci məsələ bu idi ki, Peyğəmbər bu hadisədən öncə Həzrəti Əli əleyhissalamı sevmək haqqında, insanları ona sevgiyə təşviq eləmək haqqında nə qədər sözləri var. Bu hadisəyə qədər. Və orada Peyğəmbər hub kəlməsindən istifadə edib, Mövla kəlməsindən istifadə eləməyib. Hub kəlməsindən, sevmək kəlməsini burada ondan istifadə edib. Və hətta Peyğəmbərim bu vaxta qədər bir də Əhl-i Beyti sevmək haqqında məvəddət ayəsi də nazil olmuşdu. Allah nazil eləmişdi ki, Əhl-i Beyti sevmək, vəddətə fil qurbi ayəsi var da, ki, Əhl-i Beyti sevmək haqqında artıq neçə vaxt bundan qabaq ayə nazil olmuşdu. Və hətta Peyğəmbər hətta sözləri ilə belə, bunu deməsə belə, əməli surətdə Həzrəti Əlini sevdiyini insanlara göstərirdi. Və insanlar da bunu görürdülər. Və insanlar da Həzrəti Əlini sevirdilər. Onun, belə deyək də, İslam'a olan xidmətlərini, fədakarlıqlarını hamısı görmüşdü. Bu boyda hadisəni bir dənə onunla yozmaq mı olar? Yəni, Peyğəmbər bir dənə bunun üçün bu boyda insanları saxlatdırdı orada? Təbii ki, bu deyildi. Yəni, bir dənə sevgiyə görə bunu, belə deyək də, bu boyda hadisə cərəyan eləməmişdi ki, çünki dediyim kimi, nə qədər qabaq bunlar artıq məlum idi ki, Həzrəti Əlini sevmək, insanlar bunu başa düşürdülər. Bunun üçün ehtiyac deyildi ki, Qədirxum hadisəsi baş versin, Peyğəmbər orada çıxsın, danışsın ki, Həzrəti Əlini sevməlisiniz. Bu birinci məsələ. İkinci məsələ, məşhur səhabələrdən biri də, hətta həmin yerdə Həzrəti Əlini təbrik edir. Məşhur sahabələrdən biri ki, təbrik edir, sən mənim və bütün mömin kişi və möminə qadınların başçısı oldun. Əgər Mövla kəlməsi orada dost mənasındaydısa, bundan qabaq məgər dost idilər? Ona görə mi təbrik edir onu? Bu ikinci məsələ. Və üçüncü məsələdə ən mühüm məsələlərdən biridir ki, biraz qabaq ki qeyd elədim, mən kuntu mövla fəhəzə əliyyum mövlah kəlməsi ki, Peyğəmbər bu cümləni dedi. Ondan qabaq Peyğəmbər orada olan insanlara özünün öz üstünlüyündən danışır. Ya əyyuhən nas, ey insanlar, mən əvlən nası bil müminə min ənfusihim. Deyir, sizin özünüzdən daha üstünü kimdir? Həzrəti Əlini hələ təqdim eləməmişdən qabaq. Sizin özünüzdən daha üstünü kimdir? Buna mən sizə bir söz deyim, Quranda ayə də var hətta. Allah elə özü bunun cavabını verir. Ən-nəbiyyü əvlə bil müminə min ənfusihim. Peyğəmbər möminlərə özlərindən daha üstündür. Buna Allah cavab verib. Və orada olan insanlar da bunu təsdiqləyirlər və Peyğəmbərə deyirlər ki, bunu Allah və Rəsul daha yaxşı bilər. Peyğəmbər deyir, Allah mənim mövlam və rəhbərim. Mən də möminlərin mövlası və rəhbəriyəm. Diqqət edirsiniz. Mən kimin mövlası və rəhbəriyəmsə, Əli də onun mövlası və rəhbəridir.
Burada Peyğəmbər görürsünüz hardan gəldi? Üstünlükdən, mövladan gəldi. Eyni şeyi Həzrət Əli haqqında dedi. Burada dost mənasında deyil ki, ümmətə başçı mənasındadır. Peyğəmbərdən sonra ümmətə başçı mənasında. Birini də deyim, yekunlaşdırım. Baxın, Peyğəmbərimiz aləmlərə rəhmət olaraq göndərilib yoxsa yox. Rəhmətən lil aləmindir. Baxın, o həcc ziyarətindən qaydanda Peyğəmbər o qədər insanı, məsələn 120 min insanı səhrada niyə gözlədir? Səhranın istisi həddən ziyadə, gündüzü çox isti olur, gecəsi də həddən ziyadə çox soyuq olur. Peyğəmbər bu qədər insanı gözlədir, halbuki orada qocası var, yaşlısı, qadını var, uşağı var. Həcc kimi də böyük bir ağır ziyarətdən qayıdıb insanlar. Orada saxlatdırır. Nəyə görə saxlatdırır? Bir dənə ona görə ki, desin ki, mən kimin dostuyamsa, Əli də onun dostudur. Təbii ki, bu hansı məntiqə sığar, heç bir məntiqə sığmaz. Ki, Peyğəmbər bu qədər insanları, orada mühüm məsələ var idi ki, Peyğəmbərin ömrünün sonuydu və Allahın təkidi, Allahın isteyi ilə ümmətə başçı təyin olunmalıydı və həmin yerdə də Allah Peyğəmbərə əmr elədi və Peyğəmbər də nədir? Əlini özündən sonra ümmətə başçı təyin elədi. Yəni, Mövla kəlməsi burada dost mənasında deyil, ümmətə başçı, rəhbər mənasındadır. Belə. Təşəkkür edirik sizə. Buyurun. Allah sizdən razı olsun. Allah elmimizi daha da bərəkətli eləsin. Təşəkkür edirəm. Mən isə istəyirəm verilişin bu anında sözü dəyərli şair, şərqşünas Rüstəm Hacıyevə verim. Ondan bir gözəl şeir eşidək. Buyurun, zəhmət olmasa Hacı. Bir daha təşəkkür edirəm dəvətə görə və bir daha fürsətdən istifadə edib sizləri və bütün dünya müsəlmanlarını bu bayram münasibəti ilə təbrik edirəm. Hətta müsəlmanların bir qismi bunu bayram kimi qəbul eləməsə belə ki, Allah Taala bunu böyük bir gün kimi bütün İslam ümmətinin taleyinə yazıb, qəbul eləyib eləməməyindən asılı olmayaraq bu obyektiv olaraq elə bayramdır. Orada o günü biz çox uzağı o gündən, zaman, məkan baxımından. Amma təsəvvür eləyəndə ki, o səhnəni canlandıranda adam gözünün qabağında ki, nə boyda bir həngamə olub orada. Yer, göy o anda, o gün həmin səhnənin tamaşasına dayanıb. Mən bir anlıq belə bir təsəvvür gəldi gözümün qabağına ki, belə bir mənzərə canlandı ki, insanların heç nədən xəbəri yoxdur. Yer də bilir, göy də bilir, ərş-i fərş, bütün kainat bilir ki, indi nə baş verəcək. Amma insanların hər heç nədən xəbəri yoxdur. Elə həmin mənzərədən yola çıxıb bir qəzəl təqdim eləmək istəyirəm sizə. Buyurur Rəsulullah, dayan. Dayan əmri gəlir də birinci. Dayan ey dost. Bugün burada ələm bərpadır. Ki, əzəldən qoyulub ora. O məkana, o zamana, o saniyyə əzəldən qoyulub. Ki, orada höccət tamamlanmalıdır. Dayan ey dostu, bugün burada ələm bərpadır. Əhdimiz vardı əzəldən. Bu, həmin səhradır. Dayan ey dost, baxım hüsnüvə, çün bədrilənib. Külli iman, bu həmin bədridəki mənadır. Dayan ey dost, sənə insü mələk şahid ola. Cümlə xatırlaya hüsnün. Cümlə xatırlaya hüsnün. Ki, bu yerlər üçün, göylər üçün təzə hadisə deyil, tanıyırlar Həzrət kimdir, Mövla kimdir. Buyurur ki, öyrənməsinlər, xatırlasınlar, yada salsınlar. Cümlə xatırlaya hüsnün, bu kühən sevdadır. Dayan ey dost, səni kürsi-vü ərş arzulayır. Olmamış böyləsi xilqətdə. Bu nə qovğadır. Dayan ey dost, sən ey çöhrəsi ay,
zülfü gecə, qamətin həşr, qaşın tiğ, gözün şəhladır. Dayan ey dost, tutum ərşə ucaldım əlvi. Hayqırım aləmə şövq ilə, Əli Mövladır. Dayan ey dost, bu atəşli əlin nur saça, həmin atəşdir ki, bu müntəziri Musadır. Dayan ey dost, fələk beyətini tazələsin. Dayan ey dost, fələk beyətini tazələsin, əl uzatmış göyə yer, sanki şəb-i İsradır. Dayan ey dost, sənə söz demək istir Rüstəm, bilmirəm ma necə ərz eyliyə, çün rüsvadır. Çox sağ olun. Təşəkkür edirik. Razı olsun, təşəkkür Allah ederim. qələmimizi daha da bərəkətli eləsin. İnşallah verilişin növbəti dəqiqələrində yenə müraciət edəcəyik qələmimizə. Biz sizə sözü dəyərli Əhl-i Beyt məddahı Hacı Oktay Qubalıya verib, onun nəfəsindən bir gözəl ilahı eşitmək istəyirik. Hacı, zəhmət olmasa. Zəhmət deyil, təşəkkür edirəm. Mən də mənim üçün də xoş olar ki, əziz dəyərli izləyicilərimizə gözəl bir ahəng üzərində bir şeir parçası təqdim eləyək. Hacıya da təşəkkür edirəm, Rüstəm qardaşıma da gözəl formada bizi feyziyab elədilər. Hacı baş verən Qədirxumun həqiqətlərindən bizim üçün danışdı. Doğrudan da bu belədir. Ona görə elə demək yerinə düşər ki, 1400 ildir biz də İmam Əleyhisselama qəlbimizdə o sevgini bəsləyirik və onu Peyğəmbərin bizə tapşırdığı əmanət bilirik. Bəzən bəziləri bu sevgini qısqanırlar. Bizim İmam Əleyhisselama olan sevgimizi və onun adını zikr eləməyi bəzən irad tuturlar. Deyir, niyə sevirsən ki əlini? Axı sən Allaha şərik qoşursan. Hətta deyirlər, Allaha şərik qoşursuz. Bizə deyir, imam sevmək nə zamandan şirk olub? Nədən belə yanırsan, alışırsan? O qəlbində olan kin və küdurət belə düşünməyə sövq edir səni. İmam Əliyini qəlbdən sevənlərə buna görə nifrət edirsən, yəni. İndi əslində mənim fikrim şeir demək deyil, qardaşım buradadır. Yəni bu sevgi bizim qanımızda, canımızdadır və qiyamətə qədər də bu sevgi və onu sevənlər onu sevməyə davam edəcək, onun adını yaşatmağa davam edəcək və elə bu əhval ruhiyyə ilə bizim dəyərli bir Əhl-i Beyt şairlərindən olan Sənan Qubalının bir şeiri var. Onu istəyirəm avazla əziz dəyərli izləyicilərimizə bu gözəl günə olaraq hədiyyə edeyim inşallah. Bismillahirrahmanirrahim. Ya Rahmanu Ya Rahim. Gəz bu dünyanı sərasər, əlinin bənzəri yox. Gəz bu dünyanı sərasər, əlinin bənzəri yox. Bu cahanın Əli Mövla kimi bir gövhər yox. Gər təfəkkür edə aləmdə bütün məzhəblər, gər təfəkkür edə aləmdə bütün məzhəblər, görəcəklər əli tək heç birinin rəhbəri yox. Bəzisi söyləyəcək ki, bu necə mənadır? Bizə rəhbərdir Peyğəmbər, bu necə təqvadır? Aya Peyğəmbərimiz söyləməyibdir bu sözü? Aya Peyğəmbərimiz
söylemeyibdir bu sözü kime Mevlayem, Əlidə o kəsə Mövladır. Buyurub xətmi Peyyəmbər ki, bunu car eləyək, haqqı gizlətməyək, Allah'tan həyar eləyək. Çünki Peyğəmbərə Allah bu sözü vəhy eləyib, küfr edib, Allah'ın əmrinmi biz inkar eləyək. Kim Əli tək sevib, Allahi vəliyullah olub, xilqətin sirrinə, hikmətlərinə agah olub. Əlinin haqqına girmə, ona qısqanclıq edib, bil ki mədhində Əlinin oxuda məddah olub. Çün Əli olmadı bir anda ibadətdən uzaq. Çün Əli olmadı bir anda ibadətdən uzaq. Allah'ın şiiridir, məkru siyasətdən uzaq. Onu Allah vəli seçdi, onu Allah vəli seçdi, Resuluna bəsi. Nə səbəbdən əlbəz qaldı xilafətdən uzaq. Hər gələn qoydu özündən sonra rəhbər getdi. Belə minval ilə bir o yeri tərk etdi. Bunlara ya o nəbidən daha diqqətlidirmi? Qoyaraq ümməti başsızmı Peyğəmbər getdi? Yox əsla bunu qəbul eləməz adil olan. Bunu qəbul edər ancaq bu işə mail olan. Xummidən xətmi Rəsul söylədi hər kəs duysun, xab-ı qəflətdən ayılsın bu saat qafil olayan. Yox elə kəs əli tək Allahına aşiq ola, həm şücaətli, bəlağətli ola, natiq ola. Allaha qul olaraq nəfsinə hakim kəsilə, Rəbbinə verdiyi hər bir sözünə sadiq ola. Bu mənim axırın həccimdir, risalət bitdi. Daha sizlərlə vidalaşma məqamım yetdi. Sizlərə rəhbər Əli İbni Əbu Talibdir. Bunu Allah mənə əmr eyləyərək vəhy etdi. Ey sənan kim ki həmin əmrə riayət eyləyər, xətmi Peyğəmbər ona sonda şəfaət eylər. De Əliyyəm vəliyullah və tamam et sözünü. Bu qədər bəsdi daha ya məncəyə kifayət eyləyər. Teşekkür eləyirik Hacı. Allah razı olsun. Mən teşekkür edirəm. Səsinizə, nəfəsinizə bərəkət versin. Vaxtınızı aldım. Sizi də biləsiniz. Teşekkür edirəm. İstəyərdim növbəti sualı səsləndireyim. Siz birinci sualın barəsində söhbət edərkən Qur'an-ı Kərimdə ayələrdən
bu barədə ayələrdən danışdınız. Elə mən də istəyirdim o barədə sual verim ki, Quran Allahın kəlamıdır, Qədirxum isə Allahın əmridir. O əmrin kəlamda təsviri varmı? Qədirxum Quranda təsvir olunubmu? Olunubsa aşkar ayədədir, gizli ayədədir, hansı? Bu barədə bizə biraz söhbət edəsiniz, zəhmət olmasa. Bəli, dediyim kimi, biraz qabaqca dedim, əslində Qədirxum hadisəsi çox nəql olunub və bu hadisə haqqında, yəni Qədirxum hadisəsi haqqında həm rəvayətlər mövcuddur və eyni zamanda Qurani Kərimin ayələri də var Qədirxum hadisəsi ilə bağlı. Maidə surəsi məsələn 67-ci ayəsidir, 3-cü ayəsidir, məşhurdur bunlar. Başqa bir neçə ayə də mövcuddur. İndi söhbət əsnasında zehnimdə olsa onları da deyərəm. İstəyirəm elə əvvəl Maidə surəsinin 67-ci ayəsindən danışaq ki, çünki bu hadisə ilə bağlı olan ən belə deyək də bariz ayədir. Bu ayə, Maidə surəsi 67-ci ayə, ümumiyyətlə özünə məxsus ahəngə malik olduğu üçün özündən əvvəl və sonraki ayələrdən fərqlənir. Bu ayə Peyğəmbərə xitabla başlayır. Çox incə məqamlar var əslində. Bunun dərinliyinə girdikcə, daha çox araşdırdıqca insan bir mənada ləzzət alır bu ayələrdən. Allahımız Peyğəmbərə xitabla başlayır. Ya əyyuhər rəsul deyir. Ümumiyyətlə Allahın müraciət formaları var Quran-ı Kərimdə. Ya əyyuhəl-ləzīnə əmənu, ya əyyuhən-naz, ya əyyuhər rəsul. Bu kimi formalarda müraciətləri var. Ya əyyuhər rəsul Quran-ı Kərimdə çox az işlənib, bir-iki yerdə deyilib. Demək, ya əyyuhər rəsul ifadəsi ilə başlayır Peyğəmbərə və eyni zamanda Rəbbi tərəfindən nazil olunan şey nədirsə, açıq-aşkar şəkildə insanlara çatdırılmasını əmr eləyir Allah. Ayə belə başlayır. Ya əyyuhər rəsul, bəlliğ ma unzilə iləykə min Rabbik. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olunanı çatdır. Bu Allahın əmridir. Burada bəlliğ kəlməsi istifadə olunub. Bu ifadədən istifadə olub. Mən istəyirəm bunu bir dənə burada ayrıca qeyd edeyim. Baxın, ərəb dilində bəlliğdən siva əbliğ kəlməsi də var. Əbliğ yəni o da çatdır mənasındadır. Allah bunu deyə bilərdi, bəli, amma deməyib. Qul kəlməsi var. De mənasını ifadə edir. Deyə bilərdi Peyğəmbər dinən, amma onu da deməyib. Amma bəlliğ kəlməsindən istifadə edib. Bəlliğ kəlməsini Rağib İsfahani müfradat kitabı var. Orada bu məsələyə, bu sözə izah verir. Deyir ki, bəlliğlə əbliğ kəlməsini müqayisə eləyəndə bəlliğ əbliğə nisbətdə daha təkidli ifadədir. Yəni Allah bəlliğ deməklə daha çox təkid eləyir. Bəlliğ yəni elə çatdır ki, insanların qəlbini hopsun. Çox incəlik var burada. Bəlliğ ma unzilə iləyki min Rabbik. Rəbbin tərəfindən sənə nazil olunanı çatdır. Və burada nə başa düşmək olur? Bir də o şeyi ki, çatdır deyir ha. Neyi çatdır? Onun əzəmətindən xəbər verir. Yəni, mühüm bir şey var ki, Peyğəmbərə Allah çox təkidlə ifadə edir ki, bunu çatdır. Çatdırmasa nə olacaq? Peyğəmbərə Allah orada xəbərdar edir. Xəbərdarlıq edir ki, və in ləm təfəal fəma bəlləqdə risalətə. Sən bunu deməsən, bunu çatdırmasan, ilahi risaləti yerinə yetirməmsən. Görün, nə qədər mühüm bir xəbərdir, mühüm bir şeydir ki, onu çatdırmalıdır. Baxın, dediyim kimi, bu çox mühüm bir şeydir və Peyğəmbərə çox təkidlə deyir Allahımız ki, bunu çatdır. Və orada Peyğəmbərimizin nigaran olduğunu görür Allah, narahat olduğunu görür və ardıca buyurur ki, Vallahu ya'asimuke minən-nas. Allah səni insanların təhlükəsindən qoruyacaq, yəni narahat olma, ilahi risaləti çatdırmaqda narahat olma. Təsəvvür edin ki, 23 ildir Peyğəmbər təbliğ edir, bu risaləti çatdırır insanlara. Amma deyib, bunu çatdırmasan, elə bil ilahi risaləti yerinə yetirməmsən. Nə qədər mühümdür bu çatdırılmalı olan şey? Çox mühümdür. Deyir ki, Peyğəmbərə ki, səni insanların təhlükəsindən qoruyacam, yəni bu risaləti çatdırmaqda insanlardan qorxma.
bir şey deyim ki, Peyğəmbərin qorxusu can qorxusu deyildi. Ya, Peyğəmbər canına görə qorxmazdı. Peyğəmbər bundan qabaq nə qədər müharibələrdə iştirak eləmişdi. Can qorxusu deyildi Peyğəmbərdə. Peyğəmbərin qorxusu din qorxusu idi. Dinin aradan getməsi idi, narahatçılığı o idi. Ona görə Allah Peyğəmbəri xətircəm olması üçün, qəlbinin aram olması üçün deyir ki, narahat olma, mən səni insanların təhlükəsindən qoruyacam. Və ayənin ardında, çünki bu xüsusi risaləti inkar edən insanlar var idi. Allah onlara hədələyir. İnnəllah la yəhdil qavməl kafirin. Deyir, Allah o qövm ki var, o kafirlər ki var, onlara hidayət eləməz. Bunlara hədələyir. Baxın, bu hadisə çox nəql olunub. Bir çox müfəssirlərin nəzərlərinə baxsaq, onların bir dənə sözü budur ki, ma unzilə ileyk, odur ki, Həzrəti Əlinin imamətini, Həzrəti Əlini insanlara başçı təyin eləməlisən. Ümmətin başçısı Həzrəti Peyğəmbərdən sonra kim olmalıydı? Həzrəti Əli. Bu idi ki, bir çox müfəssirlərə baxsaq, hətta digər, məsələn, Əhl-i-Sünnə qardaşlarımızın da alimlərində bu fikirdədirlər ki, orada çatdırılmalı olan şey Həzrəti Əlinin vilayəti idi. Allah buna təkid edirdi Peyğəmbərə ki, çatdır. Bəzi insanlar inkar edirdilər bu xüsusi risaləti. Belə deyək də, bu hadisə nə qədər nəql olunub, gün kimi aydın olan bir hadisədir. Bir nəfər həmin hadisədə gəldi Peyğəmbərə belə bir sual verdi. Dedi ki, başçı kim oldu? Peyğəmbərlə bu tərzdə bir danışdı. Başçı kim oldu? Peyğəmbər dedi ki, Əli oldu. İkinci suala baxın, deyir, sən seçmirsən, yoxsa Allah seçib? Deyir ki, bəs Allah seçdi də. Deyir, əgər bu cür nədirsə, qoy mənim başıma bir daş düşsün. Elə həmin yerdə onun başına elə bir daş düşür, məhv olur. Quran-ı Kərimdə ayə də var da, Məaric surəsinin ayələri var bundan bağlı ki, Səələ sailun bə'ədəbin vaqi' o istəyən şəxs, əzab istəyən şəxs ki, əzab istədi, lil-kəfirinə leysə ləhu dafi' onun üçün, o kafir üçün, kafirlər üçün onun qabağını alan heç bir şey olmaz. Yəni, onun duası qəbul oldu və başına daş düşdü, məhv oldu, getdi. Burada mühüm məsələ nədir? Burada mühüm məsələ dediyim kimi bir çox müfəssirlərin sözü bu idi ki, Həzrəti Peyğəmbərə təkid olunan bu idi ki, Allah nə istəyir? Həzrəti Əlinin imamətini insanlara çatdırsın. Peyğəmbər ki, bu sözü dedi, mən kuntu mevla, fəhədə aliyyum mevla, Allah növbəti ayəni nazil elədi. Əl-yevm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti. Bugün dininizi sizin üçün nə elədim? Kamil elədim və sizə olan neymətimi tamamladım. Bu Quran-ı Kərimin ayəsidir. Və raditu ləkumul İsləmə dinə. Din olaraq sizin üçün İslamı qəbul elədim. İslamı seçdim, İslamı qəbul elədim. Baxın, imamətlə din kamil oldu, imamətlə din qorundu. Din də bizə neymətdir, imamət də bizə neymətdir. Ən mühüm məsələlərdən biri bilirsiniz nədir? İmamət neyməti din neymətini hifz eləyəndir, qoruyandır. Allah imamətlə dini kamil elədi, imamətlə dini qorudu. Baxın, burada bir dənə mühüm məsələ bilirsiniz nədir? Allah bir növ imamət sistemi yaratdı. Nəinki sırf Əli əleyhissalam imaməti yaratmaqla İslam dinini qorudu, hifz elədi. İndi sual edə bilərsiniz ki, məgər bu vaxtaycan İslam dini üçün bir təhlükə mi var idi? Bəli, təhlükə var idi. Müşriklər, kafirlər Peyğəmbərimizin dünyadan köçməyini gözləyirdilər ki, bu din aradan geçsin. Amma Allah buna imkan vermədi. Quran ayələrinin bəzilərinə müraciət eləsək, bəzi insanların fikri cahiliyyə dövrünə qayıtmaq idi. Çünki İslamın təzə vaxtları idi da. Allah neynədi? Mən kuntu mevla, fəhədə aliyyum mevla deməklə kafirlərin hamısını məyus elədi. Əl-yevm yeysəllədiyini kəfəru min dinikum. O gün kafirlər sizin dininizdə məyus oldular, əllərini üzdülər. Elə ki, Qədir hadisəsi baş verdi, Allah imaməti təyin elədi, kafirlər, o müşriklər, o dinin aradan getməsini istəyənlərin hamısı məyus oldu. Allah bu imamətlə dini qorudu.
sağlam saxladı. Qısası, Əl-yevm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti. Allah deməklə neynədir? Deyir, həm dini kamil elədim bu qədir hadisəsi ilə. Həm də dini qorudum. Çox mühümdür. Yəni, din bizə neymət olduğu kimi, imamət də Allahın bizə lütfi neymətidir və İslamı qoruyan nədir? Bir neymətdir. Bu qədər. Təşəkkür eləyirik Hacı. Allah sizdən razı Sağ olsun. olun. Allah Mən təşəkkür elminizi daha da bərəkətli eləsin. İstəyərdim ki, sözü dəyərli qonağımız olan şərqşünas, şair və ya da təqdim elədiyi və bir şeir eşitdiyi Rüstəm Hacıyevdən bir növbəti şeir dinləyək, qələminə müraciət eləyək. Zəhmət olmasa. O Həzrətin vəsfində istəyirəm bir şeir təqdim edeyim sizlərə və tamaşaçılara. Vaxt almaq istəmirəm, amma ürəyimdən bir söz keçir ki, düzdür, şairin işi odur, geri şeir oxusun, mətləbə girməsin. Hər dəfə ki, Həzrətin vəsfindən o qalaq-qalaq ki, kitablar var, onlar oxuyanda, mütaliə eləyəndə, yaxud özümüz nəsə cızmaqarı eləyəndə, o nəhəngliyi ki, adam təsəvvür eləməyə çalışır, eləyir, yoxa eləməyə çalışır ki, o nə boyda nəhənglidir. Və bu yandan da reallığı təsəvvür eləyəndə ki, ümmət demirəm, bütövlükdə bəşəriyyət nə itirdi, nəyə əldən verdi. Düzdür, tarixdə çox hadisələr olub, Həzrəti Adəmdən bu yana ki, beyinlərimizdə, şuur qəlblərimizdə bir təəssüf hissi ilə yadda qalıb da. Məsələn, Qabil Habili öldürməsəydi, dünya indi necə olardı? Nə bilim, Bən İsrail Musa əleyhissalama xəyanət eləməsəydi, indi dünya necə olardı? İsa əleyhissalamı qəbul eləsəydilər necə olardı və bunların zirvəsi gəlir çatır ki, Qədirxumdan sonra beyyət pozulmasaydı dünya necə olardı? Tamam başqa bir mənzərə, tamam başqa bir... Birdən bütün aləmlərə yoxluq bədəl idi. Birdən bütün aləmlərə yoxluq bədəl idi. Yoxluq var idi, yoxluğa yoxluq təməl idi. Yoxluq yox idi, varlıq içində əzəl idi. Yoxluq özü varlıq qədər oldəm gözəl idi, çün yoxluğu təmsil edən o vaxt Əli idi. Yoxluqda Əli nur idi, ol nur əzəli idi. Əvvəldə o bir nur idi, öz nuruna baxdı. Ol nurda öz surəti məxmuruna baxdı. Məxmur edici şirəyi ənquruna baxdı. Yəni dolanıb ayə-i vətturuna baxdı. Musa həmin o nura baxıb qəşş eləmişdi. Sən cürətə bax ki, ona baxmaq diləmişdi. Bir nur idi o, nurda min nur yarandı. Ol nur ilə həm lütf, həmi zur yarandı. Firon yarandı, həmi mənsur yarandı. Mindən o birin seçməyə dəstur yarandı. Dəsturə uyan, gördü vilayətdə səfalsın. Kim qaldı, əlisizlik ilə aldı cəzasın. Bir oldu 110. 4-ə düşüb Nasa yetişdi. Nasın xəbəri bir gecə Xənnasa yetişdi. Xənnasın əli hilə və vəsvasa yetişdi. Kim bəsmələdən sidq ilə ixlasa yetişdi, o nası keçib bəsmələdə baya qayıtdı. Altındakı bir nöqtəyə min aya qayıtdı. Hər ayədə bir ismin nihan eylədi Allah. Hər ayəyə bir vəcihi məkan eylədi Allah. Hər vəcihə Əli yazdı, nişan eylədi Allah. Hər cismə onu, yəni ki, can eylədi Allah. Qəflətdə və ya huşdadır, fərqi yox əsla. Hər kəsdə qılıbdır o Əli nurunu peyda. Hər kəs o kəsin məzhəri, o məzhəri xaliq. Bir kəs ki, vücudu yeriyən dəftəri xaliq.
O rəhbəri ləşkər, özü bir ləşkəri xaliq. O xilqətə rəhbər, özünün rəhbəri xaliq. Allaha nökərdir kim ona gər nökər oldu. Qəmbər iki dünyada əcəb bəxtəvər oldu. Sən. Rüstəm əl açıb hər gün ona eylə səlamı, zahirdə də, batində də zikr eylə o namı, 3 hərf ilə təyin olan nitqin də tamamı, bəlkə səni öz çakərinin etdi qulamı, bəlkə qoşulub bəxtəvərə, bəxtəvər oldun, ol eşq qapısında yatan dərbədər oldun. Bəh, bəh, maşallah. Allah razı olsun. Təşəkkür edirəm. Sağ olun. Məxsusən bu şeiri səsləndiririnizə görə məxsusi təşəkkür edirəm sizə. İnşallah Allah qəbul olar dərgahınız. Sizdən razı olsun. Allah qələminizi daha da bərəkətli eləsin. Amin, çox sağ olun. Minnətdaram sizə. İstəyərdim sözü yenidən dəyərli Əhl-i Beyt məhdahı Hacı Oktay Qubalıya verək. Ondan bir ilahi daha eşidək. Büründü nura bütün bu dünya, bütün bu alem sevindi senle. Biz İmam Ali'yi sevenlerdeniz. Bilin biz ya Ali diyenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Bilin biz ya Ali diyenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Sevenlerdenik, sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Sevenlerdenik, sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Duysun bütün dünya, bütün kainat, eşitsin boy bunu bütün mehlukat. Duysun bütün dünya, bütün kainat, eşitsin boy bunu bütün mehlukat. Ne kadar var ömrümüz, ne kadar var hayat, biz İmam Ali'nin yolun gidenlerdenik. Ne kadar var ömrümüz, ne kadar var hayat, biz İmam Ali'nin yolun gidenlerdenik. Gidenlerdenik, gidenlerdenik. Biz İmam Ali'nin yolun gidenlerdenik. Sevenlerdenik, sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Biz İmam Ali'ni. Odur adaletin uca zirvesi, odur hakikatin esas nöqtəsi. Odur adaletin uca zirvesi, odur hakikatin esas nöqtəsi. Dürüstlüğü heyran etti herkesi, bizler de o hakkı görenlerdenik. Dürüstlüğü heyran etti herkesi, bizler de o hakkı görenlerdenik. Görenlerdenik, bilenlerdenik. Bizler Hakkali'dir bilenlerdenik. Edenlerdenik, edenlerdenik. Vilayetin kabul edenlerdenik. Sevenlerdenik, sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik. Biz İmam Ali'ni sevenlerdenik.
Hacı, təşəkkür eləyirik sizə. Allah nəfəsinizə, Mən sizə səsinizə təşəkkür edirəm. Çox sağ daha da olun. bərəkət versin, Var minnətdarıq. olasın. Hacı, icazəvizlə sonuncu, verilişimizin sonuncu sualını səsləndirək. Buyurun. İlk verdiyimiz sual, ondan sonraki növbəti sual barəsində siz danışanda bu günün bir bayram olduğu təəssüratını aldıq. Qədirxumun bayram kimi qeyd edilməsinin dində yeri nədir? Və bu bayramın, məsələn, bizim Qurban bayramımız, Ramazan bayramımız, bu kimi bayramlar ki var, bunların məxsus əməlləri var. Qədirxum bayramının da məxsus əməlləri varmı? Varsa hansılardır, zəhmət olmasa biraz bu barədə danışasınız. Bəli. Qədirxum günü bayram kimi qeyd edilməməli yox, əslində qeyd edilməlidir. Bəzi insanlar bunu bu cürlə yanaşır ki, bu bayram deyil, əslində elə deyil. Qədirxum gününü xüsusi olaraq qeyd eləmək lazımdır, bayram kimi. Və bununla bağlı, belə deyim də, bizlərə daha çox təkidlər olunub ki, tövsiyə olunub ki, bu bayramın, bu günün hörməti saxlanılsın, əzəmətli saxlanılsın, ehtiramı qorunsun bu günün. Bununla bağlı həm Peyğəmbərimizdən hədis mövcuddur, həm də məsum imamlarımızdan da hədislər var ki, bu gün həm bayram günüdür, bayram kimi qeyd olunsun və həm də bu günün ehtiramı qorunsun. Həzrəti Peyğəmbərimizdən hədis var, buyurur ki, Yevm-i Qadirxum əfdalu əyadi ümməti. Həzrəti Peyğəmbərimizin sözüdür ki, Qədirxum günü ümmətimin ən üstün bayramıdır. Bu bizim öz sözümüz deyil ki, məsumun Peyğəmbərimizin sözüdür. Və Peyğəmbərimizdən siva Həzrəti İmam Sadiq əleyhissalamdan da bu günün haqqında hədis var. Vallahi deyir Həzrəti İmam Sadiq əleyhissalam ki, Ləv ərəfən nəsu, bu gün necə deyir, əgər insanlar deyir, bu günün həqiqətini başa düşsəydilər, tanısaydılar, Ləsafəhəthumul mələkətə fi kulli yevmin 10 mərrat. Gündə 10 dəfə deyir, mələklər onlarla görüşərdi. Əgər bu günün həqiqətini tanısaydı insanlar, Qədirxum günün, biz biraz bundan qabaq elə Qədirxum günü haqqında nə qədər danışdıq, ayələr danışdıq, İslam dininin qorunması üçün, nə bilim, o qədər şey danışdıq. Bu günü məxsus qeyd eləmək lazımdır. Həzrəti İmam Sadiq əleyhissalam bu günü Yevmun Azim adlandırır, əzəmətli gün adlandırır. Məsumun sözüdür, məsum bu günü niyə əzəmətli günü adlandırır? Əgər məsum buna bu qədər diqqət yetirirsə, bizim üçün də nümunə olardı da, biz də ondan götürüb bu işləri görməliyik. Bir nəfər deyir ki, İmam Sadiq əleyhissalamın yanına getdim, yanına daxil oldum, Zilhiccənin 18-ci günü idi. Fəfəcədduhu saimən. Gördüm, oruç tutub. İmam Sadiq həmin günü oruç tutub. Və qalə li, mənə dedi ki, Hâzâ yevmun azîm. Bu gün əzəmətli gündür. Azzəməllahu hurmətəhu aləl mu'minin. Bu günün ehtiramını qorumaq, ehtiramı əzəmətlidir və onu möminlərə tapşırıq verir ki, Allah bu günün ehtiramı qorunsun. Bu günün ehtiramın əzəmətli saxlansın. Bu İmam Sadiq əleyhissalamın sözüdür. İmam Rıza əleyhissalamdan, elə eyni zamanda İmam Sadiq əleyhissalamdan bu gün haqqında var ki, deyir ki, Huvə İdullahil Əkbər. Allahın ən böyük bayramı. Məsum Qədirxuma deyir ki, Allahın ən böyük bayramı. Biz bunu bayram kimi qeyd eləməliyik, yoxsa yox? Bu günün ehtiramını saxlamalıyıq, yoxsa yox? Əlbəttə saxlamalıyıq. Bir nəfər deyir ki, Səəltu Əbə Abdillah, İmam Sadiq əleyhissalamdan soruşdum ki, Həllil musliminə eydun qayrəl cumu'a vəl-ədha vəl-fitr. Deyə soruşdum ki, müsəlmanlar üçün cümədən, Qurban bayramından, Fitr bayramından başqa bayram varmı? Qalə nəəm. Dedi ki, əlbəttə var. Ə'zəmuha hurmətən. Ehtiramı onlardan daha əzəmətlidir. Bu dediyim bayramlardan deyir, daha əzəmətlidir. Deyir, soruşdum ki, hansı gündür o? Deyir, mənə dedi ki, Əl-yevmullezî nəsəbə fîhə Rasulullah əmirəl müminin. O gündür ki, Allahın istəyinə Peyğəmbər Əlini seçib. Hansı gündür dedim? Dedi ki, Zilhiccənin 18-ci günü. Onların əzəməti, bunun əzəməti onlardan daha çoxdur, bu ondan daha çox ehtiram. Niyə elə deyib? Çün biraz qabaqçı danışdım, o biri bayramlar Qədirə boşdudular.
Əgər qədir olmasaydı, Allah imaməti təyin eləməməsəydi, İslam dininin aradan getmə təhlükəsi var idi. Onda nə qurban olacaqdı, nə Ramazan bayramı olacaqdı, nə cümə olacaqdı. Elə deyil, bunlar ona borçludur. Biz bunun ehtiramını saxlamalıyıq, biz bunu bayram kimi qeyd eləməliyik. Bizim üçün çox mühüm məsələdir. Yəni, məsumların dilindən nə qədər hədis var bu barədə. İndi mən bunların hamısını deyəsi deyiləm. İndi müəyyən qədər dedim ki, aydın olsun ki, nə qədər tövsiyə olunub, nə qədər təkid olunub ki, Qədirxum günü əzəmətli saxlansın. O günü bayram kimi möminlər, müsəlmanlar neynəsin? Qeyd eləsinlər. Və bu gün içində müxtəlif əməllər qeyd olunubdur. Yəni, bəzi günlər var, o günlərdə məxsus əməllər qeyd olunur ki, onları edirsən, savab əldə edirsən. Allah bir süfrədə açıb qarşımıza. Elə savab əldə elə. Bu gün də o günlərdən biridir. Məsələn, qusl eləməyin savabı nə qədərdir? Qədirxum günü bir insan, yəni bu gün bir insan qusl eləsin, savab əldə edəcək. Bu günü oruç tutmağa nə qədər tövsiyə olunur, təkid olunur ki, bu günü oruç tutsun. Biraz qabaq hədis dedim ki, İmam Sadiq əleyhissalamın həmin günü özü oruç idi. Düzdür, qəzası olan qəza tutacaq, olmayan təbii ki, müstəhəb ünvanında tuta bilər. Bəzən qeyd edirlər ki, hədisdə ki, bu günü oruç tutan insan sanki bütün ömrünü oruç halda keçirdib. O qədər savabı var bu gün oruç tutmağın. Və başqa hədisdə qeyd edirlər ki, hər kim Qədirxum günü oruç tutsa, 100 qəbul olunmuş həcc və 100 qəbul olunmuş ümrə ziyarətinin savabı verilir. Neynəsin, Allah neynəməlidir? Bu qədər savab əta edir də. Yəni, sən bir gün oruç tutmaqla bu qədər savab əldə edirsən. Birdən səhv başa düşürlər, kim ki, bu gün oruçda həccə getməyə ehtiyac yoxdur, o deyil, savabı verirlər. Orada gedib nə qədər savab əldə edəcəkdin, onu verirlər. İndi bir insan oruç tutmayıb, oruç tutana iftar verir, Qədirxum günü ya. Bir insan məsələn həmin günü oruç tutub və bir nəfər də ona iftar verir. Bunun nə qədər savabı var? Deyirsən, Qədirxum günü oruç tutana iftar verirsənsə, elə bir 100.000 peyğəmbər sənin evvə gəlib ona iftar vermirsən. İndi təsəvvür etsən, həm özünü oruç tutmuşsan, həm Qədirxum günü oruç tutana iftar verirsən. 100.000 peyğəmbər sənin evvə gəlib deyirsən ki, ona iftar vermirsən. Təsəvvür elə, Həzrəti Peyğəmbər evvə gəlib. Həzrəti İsa gəlib, Həzrəti Musa gəlib, Həzrəti İbrahim gəlib, oturub süzdə, sən də onlara iftar verirsən. Bu qədər savabı var həmin günü oruç tutmağın və eyni zamanda oruç tutana iftar verməyin. Və başqa müstəhəb əməllər də qeyd edirlər. Sədəqə verməyə çox tövsiyə olunur. Bir dirhəm versən, sanki 200.000 dirhəmə bərabərdir həmin günü sədəqə vermək. Biz sədəqə məsələsinə də kiçik baxmayaq. Məsələn, bu gün verəndə 1-ə 1 qazanırdınsa, həmin günü 1-ə görə nə qədər qazanırsan? Fürsətdir də, o fürsəti dəyərləndirək də, verək. Eyni zamanda salavat da çox tövsiyə olunub ki, həmin günü salavat da göndərilməsi çox tövsiyə olunub ki, həmin günün müstəhəb əməlləri sırasındadır. Belə, yəni çox məsələləri qeyd eləmək olar, amma məncə bu qədər kifayətlənmək olar. Allah kömək olsun. Təşəkkür edirik. Verilişin əvvəlindən zəhmət çəkdiniz. Xüsusi təşəkkür edirik, dəvətimizi qəbul elədiniz. Həm siz, həm dəyərli Mən sizə təşəkkür edirəm. Bu da mən əlavə olaraq bunu da deyim ki, bu verilişin özündə olmaqlıq, Həzrəti Əli əleyhissalam haqqında danışmaq, eyni zamanda şeir demək, onu mədh eləmək, bu elə bizə Allahın bir lütfüdür. Gərək biz bunun şükrün verək. Yəni nə qədər şükür eləsək azdır. Yəni Allaha nə qədər təşəkkür eləsək azdır ki, Allah bir mənada bizə lütf elədi ki, biz burada gərək oturaq danışaq, nəsə edək. O danışmaqlıq da bizdən deyil, təbii ki, Allahdandır. Onun lütfüdür, onun bizə hədiyyəsidir. Yəni hər nə varsa Allahdandır. Danışmağımız, özümüzün burada olmağımız hər biri ondandır. Ona görə Allaha nə qədər təşəkkür eləsək bizi seçdiyinə görə azdır. Allah razı olsun. Siz dəyərli əzizlərimiz, Lübeyt Məhdavımız, şairimiz, sizə də təşəkkür edirəm. Çox sağ olun. Dəvətimizi qəbul elədiniz. Var olsun, biz təşəkkür edirik. Əziz və dəyərli tamaşaçılar, biz növbəti buraxılışın sonuna gəldik. Əmanət verilişi bu günlük efirini bitirdi. İnşallah gələn görüşlərdə görüşənədək. Ey ehli beytin sevinci Mola Resul-i Hatem sevindi senle. Büründü nura bütün bu dünya, bütün bu alem sevindi
senle. Büründü nura bütün bu dünya.